Mən həmən torpağın rüsumunu ilbəil ödəmişəm. Həmən torpaqda şəhid ailələri və qazilər, qazi ailələri dolanışları üçün malqara saxlayır. Tərtər rayonunun Hacı Qərbənd kənd sakini, iki şəhid anası olan Mehdiyeva Nazlı rayonun icra hakimiyyətinin onlara qarşı etdiyi qanunsuzluqdan şikayətçidir. Şikayətçi şəhid anası bildirir ki, Tərtər rayon icra başçısı Müstəqim Məmmədov qanunla 2038-ci ilə kimi ona məxsus olan torpağı 2018-ci ildə qanunsuz olaraq ondan alıb, başqa bir şirkətə verib. İllərdir bu barədə şikayətlər yazdığını deyən şəhid anası artıq intihar həddinə gəldiyini bildirir. Qəhrəman Tərtərin Hacı Qərbənd kənd sakini iki şəhid, biri milli qəhrəman olmaqla dörd qazisi olan Mehdiyeva Nazlı Qəmbər qızı. Mən müraciətlə sizə bildirmək istəyirəm ki, Ulu Öndər tərəfindən 1997-ci ildən qaynatamın adına verilmiş Boz Rəmə torpağı 2013-cü ildə rəsmi olaraq 2038-ci ilə qədər sənəd mənim adıma qanuni olaraq verilmişdir. Mən həmən torpağın rüsumunu ilbəil ödəmişəm. Həmən torpaqda şəhid ailələri və qazilər, qazi ailələri dolanışları üçün malqara saxlayırlar. Buna baxmayaraq rayon icra hakimiyyəti rüşvətxor, cinayətkar şəhid ailələrini, qazi ailələrini saymayan, özünü rayonun xanı hesab edən Müstəqim Məmmədov. 2019-cu ildə mənə məxsus olan torpağın xeyli hissəsini küllü miqdarda pul alaraq Agrobat deyilən şirkətə vermişdir. Müstəqim bizə qarşı etdiyi hərəkətlərinə görə dəfələrlə aidiyyatı qurumlara müraciət etmişəm. Dəfələrlə qəbullarında olmuşam. Və sənətimə baxıb mənə deyiblər ki, ged, 2038-ci ilə qədər torpaq sənindir. Buna baxmayaraq Müstəqim Məmmədov bildirir ki, rayon ağası da xanı da mənəm. Şəhid və qazi ailələrinin kobud danışığı və saymamazlığı mənə intihara cəlb edir.